Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Azal Prezidenti Cahangir Əsgərovun həyatı yoldaşı Premium Bankın təsisçisi Zərfə Həmzəyeva və İdealın yaradıcısı İlqar İsmayılov arasında olan məhkəmə prosesi davam edir. Dünən keçirilən məhkəmə prosesində İlqar İsmayılov Zərfə Həmzəyeva ilə arasında olan poç yazışmalarını təqdim edib. Həmin yazışmalardan birində qeyd olunub ki, İlqar İsmayılov Zərfə Həmzəyevaya 1 milyon xalis gəlir əldə olunması barədə hesabat verir. Bir digər yazışmada isə Azal Prezidentinin xanımı İlqar İsmayılova bildirib ki, kreditlə bağlı müsbət cavab var. Bankda elçinə yaxınlaşmalı, sənədləri rəsmiləşdirməlidir. Bundan sonra isə ona məlumat verməlidir. İdeal Parfümeriya Mağazalar Şəbəkəsi 1999-cu ildə yaradılıb. 2011-ci ildə isə şirkətin 50%-ni Azal Prezidentinin xanımı Zərfə Həmzəyeva İlqar İsmayılovdan satın alıb. Bundan sonra İlqar İsmayılov İdeal Company-də direktor kimi işləsə də, faktiki rəhbərliyi o yox, Zərfə Həmzəyeva edirdi. İsmayılovun sözlərinə görə hətta qalan 50%-lik pay zorla əlindən alınmamışdan əvvəl də faktiki rəhbərlik Zərfə Həmzəyevaya məxsus olub. İlqar İsmayılov iddia edir ki, Zərfə Həmzəyevanın rəhbərlik etdiyi Premium Bankdan idealı inkişaf etdirmək adı altında 5 milyon pul ayrılıb və şirkətin xəzinəsinə köçürülüb. Sonradan həmin kreditdən şirkətdəki qalan payını əlindən almaq məqsədi ilə istifadə olunub. Manatla verilmiş kredit müqaviləsi isə saxtalaşdırılaraq dollara çevrilib. İş adamı idealdakı payını və əmtə nişanını vermək istəmədiyinə görə ilk dəfə 2017-ci ildə şərhlənib həbs olunub. O zaman o, 3 ay 10 gün müddətində həbsdə saxlanılmışdı. Şirkətdəki payından və əmtə nişanı hüququndan imtina etməsi haqda sənədləri imzalayandan sonra isə həbsdən buraxılmışdı. 3 il aradan sonra isə İlqar İsmayılov hüququnu tələb etməyə başlayıb və ardınca yenidən həbs olunacağı barədə xəbərdarlıq alıb. İlqar İsmayılov həbs olunmağına və şirkətin əlindən çıxmağına görə Azal rəhbəri Cahangir Əsgərov ittiham edir. İlqar İsmayılov 2011-2017-ci illərdə vəzifəsindən sui-istifadə edərək 680 min manata yaxın vəsaiti mənimsəməkdə təqsirləndirilir. Ona qarşı Cinayət Məcəlləsinin 179.3.2 və 308.2 maddələri ilə ittiham irəli sürülüb. İsmayılov ittihamları rədd etmir. Növbəti məhkəmə prosesi avqustun 23-də davam edəcək. Deputat toxunulmazlığı əlindən alınan Eldəniz Səlimov bugün apellyasiya şikayətini geri götürüb. Bu barədə onun vəkili məlumat verib. Vəkil deyib ki, Eldəniz Səlimov barəsində Binəqədi rayon məhkəməsinin qərarı ilə seçilən həbs qətimkan tədbiri qərarından apellyasiya şikayəti versə də, müdafiə etdiyi şəxs bugün şikayəti geri götürdüyünü bildirib. Xatırladaq ki, avqustun 3-də Milli Məclisin qərarı ilə deputat toxunulmazlığı ləğv olunan Eldəniz Səlimov barəsində Binəqədi rayon məhkəməsi 3 aylıq həbs qətimkan tədbiri seçib. Deputat polisi döyməkdə ittiham olunur. Ona Cinayət Məcəlləsinin 309.2-ci maddəsi ilə cinayət işi başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə tapşırılıb. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibi Stanislav Zas Ermənistanın Ararat vilayətində hərbi hissələrin birində jurnalistlərin suallarını cavablandırıb. O, Ermənistan-Azərbaycan sərhədində baş verən münaqişəyə də münasibət bildirib və deyib ki, münaqişənin həll olunması üçün siyasi imkanlar hələ tükənməyib. Zas deyib ki, Ermənistan-Azərbaycan-Rusiya formatında bu istiqamətdə çalışmağa davam etmək vacibdir və sərhəddəki vəziyyət daim kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının diqqət mərkəzindədir. Zaz sərhəddəki gərginliyin artmasının ciddi narahatlıq doğurduğunu və Ermənistan, Azərbaycan və Rusiya liderləri arasında əldə edilmiş əsas razılaşmaların həyata keçirilməsini çətinləşdirdiyini bildirib. Stanislav tərəflərin bunu anlayacağını və mübahisələrin siyasi yolla həll edilməsi üçün addımlar atacağını gözlədiyini bildirib. Avqust ayının sonundan etibarən
Ağdam'a ilk turist səfərləri təşkil ediləcək. Bu barədə məlumatı Dövlət Turizm Agentliyinin rəhbəri Fuad Nağıyev deyib. O deyib ki, bu səfər yolumuz Ağdamadır adı ilə baş tutacaq və Ağdamda doğulmuş təxminən 30 ildir ki, ora gedə bilməyən sakinlərin ziyarəti təşkil ediləcək. Ağdama səfər barədə ictimaiyyətə yaxın günlərdə ətraflı məlumat veriləcək. Dövlət Turizm Agentliyinin regional inkişaf sektorunun müdiri Elgün Cavadı bildirib ki, Qarabağ turizm marşrutları konsepsiyası hazırlanır. Konsepsiyaya Ağdam və Füzuli Xocavənd marşrutları daxildir. Biletlərin onlayn və offlayn olması məsələsi müzakirə olunur. Qiymətlərə gəlincə isə hazırda bu barədə müzakirələr aparılır. Belarus prezidenti Aleksandr Lukaşenko jurnalistlər qarşısında verdiyi açıqlaması ilə gündəmə səbəb olub. Belə ki, o verdiyi açıqlamasında tezliklə vəzifədən gedəcəyini deyib, ancaq nə zaman gedəcəyi barəsində məlumat verməyib. Prezident deyib ki, o bu ölkədə böyüyüb və Belarus onundur. Prezident təqaüdə çıxmağı və başqa bir işlə məşğul olmağı isə təsəvvür etmədiyini deyib. Lakin buna baxmayaraq, prezident əlavə edib ki, vəzifə kürsüsündən 4.50 yapışmayıb. Stat, mən vəzifə kürsüsündən 4.50 yapışmamışam. Yox, məndən sonra da adamlar gələcək, hətta tezliklə, ancaq siz bu dəyişikliyin vaxtı ilə bağlı narahat olmayın. Lukaşenkonun nə vaxt gedəcəyini tapmacaya çevirməyin, bu çox tezliklə olacaq. Statın sonu. Daha sonra prezident bildirib ki, bir il əvvəl ölkə siyasi təlatüm yaşadı və həmin hadisələr ölkəyə başçılıq edə biləcək 15-20 nəfərin olduğunu sübut etdi. Bu arada Amerika Prezidenti Joseph Biden Belarusa qarşı tətbiq etdiyi sanksiyaların genişləndirilməsi haqda fərman imzalayıb. Prezidentin Konqres liderlərinə verdiyi məktub Ağ Ev tərəfindən dərc edilib. Məktubda deyilir, mən Amerika Birləşmiş Ştatları Prezidenti Joseph Biden bununla 16 iyul 2006-cı il tarixli 13405 sayılı icra sərəncamı ilə elan edirəm ki, fövqəladə vəziyyətin əhatə dairəsini genişləndirirəm. Bugün Ermənistanın müdafiə naziri Arşak Karapetyan Rusiyaya səfərə gedib. Sputnik Armeniyanın verdiyi məlumata görə səfər Rusiya müdafiə naziri ordu generalı Sergey Şoygunun dəvəti ilə baş tutub. Məlumata görə Arşak Karapetyan Sergey Şoygu ilə yanaşı Rusiyanın başqa yüksək çinli hərbiçiləri ilə də görüşəcək. İranın əsas xam neft ixrac edən zavodlarının birində yanğın baş verib. Yanğın dünən avqustun 9-unda saat 2 radələrində İranın cənubunda yerləşən Buşehir vilayətində Xark neft kimya şirkətinin zavodunda baş verib. Şirkətin sözçüsü Məhəmməd Əli Qazimipur deyib ki, zavodun ambarında təxminən 200 ton pentan olub. Baş verən yanğın səhər saatlarında söndürülüb. Hadisə nəticəsində ölən və yaralanan yoxdur. Xatırladaq ki, Xark adasında İranın xam nefti ixracı üzrə əsas terminalı məhz bu zavoddur. Zavod təxminən 98%-dən çox xam nefti ixrac edir. Və sonda sabahı olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 11-də Bakıda və Abşeron yarımadasında hava şəraiti yağmursuz keçəcək. Şimal şərq küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 25-28, gündüz 34-38 dərəcə isti. Bakıda gecə 26-28, gündüz 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunundan 755 mm civə sütuna dək inəcək. Nisbi rütubət 60-70, gündüz 45-50% olacaq. Abşeron çimərliklərində şimal şərq küləyi gündüz cənub şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28, cənub çimərliklərində 28-29 dərəcə isti olacaq. Tibbi metroloji proqnoza gəlincə isə Abşeron yarımadasında metroloji amillərin zəif və mülayim tərəddüdü gözlənilir ki, bu da metroəsas insanlar üçün əsasən əlverişlidir. Rayonların hava şəraitinə gəlincə isə yağmursuz olacağı gözlənilir, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 23-27, gündüz 35-40, bəzi yerlərdə temperaturun 41 dərəcəyə qədər qalxacağı gözlənilir. Dağlarda isə gecə 15-20, gündüz 25-30 dərəcə isti olacaq.
Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.